son haberlerini izlemek için kanala abone olun ve bildiriş zıngrovunu aktiv edin. Herkese önceden teşekkürümüzü bildiririk. Ermənilər Laçın rayonundan çıxmağa başlayıblar. Axar nöqtəsi xəbər verir ki, onlar çıxmazdan öncə qapıları, pəncərələri, döşəmələri sökür, evləri dağıdır və yandırırlar. Ermənilər hətta elektrik kabillərini də özləri ilə aparırlar. Xatırladaq ki, Azərbaycan, Ermənistan, Rusiya arasında imzalanmış anlaşmaya görə Laçın dekabr ayının birinə qədər Azərbaycana təhvil verilməlidir. Rus sülh məramlıları Kəlbəcərin Azərbaycan hərbçilərinin nəzarəti altına keçməsini təmin ediblər. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə RIA Novosti məlumat yayıb. Yayılan kadrlardan göründüyü kimi Rus hərbçiləri Azərbaycan əskərlərinə vəziyyətlə bağlı məlumat verir. Qeyd edək ki, Azərbaycan Respublikası, Rusiya Federasiyası prezidentləri və Ermənistan Respublikası Başnazirinin noyabrın 10-da imzaladıqları üç tərəfli bəyanata əsasən, Azərbaycan ordusunun bölmələri 25 noyabrdan Kəlbəcər ərazisinə daxil olublar. Bu tarix əvvəl 15 noyabr müəyyən edilmişdir. Ancaq Ermənistan tərəfinin xahişi, Rusiya tərəfinin vasitəçiliyi bu tarix 10 gün geriyə çəkilib. Beləliklə 25 noyabr saat 00:00-dan Azərbaycan ordusunun bölmələri Kəlbəcərə daxil olub. İkinci Qarabağ müharibəsində əsir düşən Amin Musayevin ailəsinə qaytarılması ilə bağlı şaya yayılıb. Axar nöqtəz xəbər verir ki, sosial şəbəkələrdə hərbi formada olan və Aminə bənzəyən oğlanın videosu paylaşılarak onun qaytarıldığı iddia edilib. Bununla bağlı məlumatları isə Amin Musayevin yaxın qohumu Çınarı Əliyeva təqzib edib. O, bu cür şayələrin ailənin ciddi narahatlığına səbəb olduğunu bildirib. Qeyd edək ki, videoda zahirən Amin Musayevə bənzəyən hərbi geyimli cavan oğlanın orta yaşlı qadınla qucaqlaşması əks olunub. Sosial şəbəkələrdə isə bu kadrlar Aminin əsirlikdən azad edilməsi başlığı ilə paylaşılıb. Xatırladaq ki, Beynəlxalq Qırmızı Xaç Komitəsi və Ombudsman Aparatı bir neçə gün əvvəl əsirlərimizlə bağlı məsələni nəzarətdə saxladıqlarını bildirdilər. Rusiyanın İravandakı səfirliyinin inzibati binası qarşısında etiraz aksiyası keçirilir. Yeni Sabah Nöqtəsi xəbər verir ki, Qarabağdakı döyüşlər zamanı itkin düşən əskərlərin valideynləri Rusiya Prezidenti Vladimir Putin'dən itkin düşənlərin axtarışı ilə əlaqədar əməliyyatlarda Azərbaycan rəhbərliyinə müraciət etməsini xahiş edirlər. Aksiyatçılar səfirliyə vəsatət məktubu göndərib və Rusiyanı hərbçi qulluqçuların tapılması istiqamətində daha aktiv addımlar atmağa çağırıblar. Bəziləri isə səfirlikdə konsulla görüşməyə gedib. İştirakçılardan biri Beynəlxalq Qırmızı Xaç Komitəsinə, Ermənistan Milli Müdafiə Nazirliyinə və hökumətə müraciət etdiklərini, ancaq heç bir nəticə əldə edə bilmədiklərini bildiriblər. İtkin əsgərlərin valideynləri Ermənistanın baş naziri Nikol Paşinyanla ötən günkü görüşdən razı qalmadıqlarını deyir. İtkin düşən əsgərlərin valideynləri hesab edir ki, erməni tərəfinin itkinlərinin əksəriyyəti Cəbrayıl və Hadrutda olub. Azərbaycan Hava Yolları Qapalı Səhmdar Cəmiyyətinin mətbuat xidmətindən bildirilib ki, Azərbaycanın daha 6 hava limanının, o cümlədən Xankəndi aeroportunun beynəlxalq məkan indeksləri kataloquna daxil edilməsi təsdiqlənib. Redaktor Nöqtaz xəbər verir ki, bu barədə Multimedia İnformasiya Sistemləri Texnologiyaları Mərkəzinin direktoru Osman Gündüz bildirib ki, bu Xocalı aeroportudur. Çox düşündürücü və hələlik anlaşılmaz bir məlumatdır. Xankəndi havalimanı kimin nəzarətində olacaq? Burada viza məsələlərinə, giriş-çıxışa, görmük rəsmiləşdirmələrinə kim nəzarət edəcək? Qarabağda separatçılıq yeni başlayanda 1990-cı ilin əvvəllərində də bu havalimanının nəzarət üstündə xeyri mübarizə getmişdir. Bir müddət bu aeroport rusların nəzarətində olmuşdu və ermənilər təyyarələrlə xeyli silah gətirə bilmişdilər. Bu səbəbdən də o zaman nəzarət bir müddət OMON-a verilmişdir. Bəs indi necə olacaq? Xankəndi İrəvan, Xankəndi Moskva, Xankəndi Paris və sair beynəlxalq reyslər açılacaqmı? Əgər hava limanını yalnız rusiyalı sülh məramlılar nəzarət edəcəksə, yalnız separatçıların istifadəsinə beynəlxalq uçuşlar olacaqsa, düşünürəm ki, bu ağlasılmaz nəticələrə gətirib çıxaracaqdır. Şəhid hesab olunan əskərimizdən şad xəbər var. Milli Nöqtəsi son xəbər nöqtəsi istinadən xəbər verir ki, həmin əskər əslən Laçınlı olan Cümşüdlü Mehman Vüqaroğludur. O, Murovda ermənilərin müşahidə postunu dağıdaraq Zəngilanda yaralanmasına baxmayaraq 4 gün açıqsız döyüşüb.
Onu hamı itkin şəhid bilirdi, amma 4 gün sonra məlum olub ki, qəhrəmanımız vuruşa-vuruşa özünü xilas edib və arxada qalan dostlarını tapıb. Ermənilər pusquya salsa da, o pusqudan çıxmağı bacarmışdır. Böyük şücaət göstərən əskərimiz hazırda sağalmaq üzrədir. Amerika Birleşmiş Ştatlarının Associated Press xəbər agentliyinin əməkdaşı Ermənistanın müharibədəki etkilərinin sayı ilə bağlı məlumat verib. Redaktor Nöqtaz xəbər verir ki, CNN, Al Jazeera və Guardian kimi media təşkilatlarına rəhbərlik edən Neil Hauer 44 günlük müharibədə Ermənistan ordusunun 10 minə yaxın itki verdiyini təxmin etdiklərini açıqlayıb. O, xüsusilə Şuşada qalaq-qalaq toplanmış erməni əsgərlərinin cəsədlərini diqqətə çatdırıb. Bəzi ərazilərdə hələ erməni əsgərlərinin cəsədlərinin qaldığını da bildirib. Təhsil Nazirliyi Vətən Müharibəsində topçu olaraq düşmənə qarşı döyüşən 19 yaşlı Vüsal Şahkərimovun şəklinin 11-ci sinif tarix kitablarının üzlüyündə yer alacağı barədə sosial şəbəkələrdə yayılan məlumatlara münasibət bildirib. Redaktor Nöqtazın məlumatına görə, Nazirlikdən bildirilib ki, təhsilin üz qabığının tərtibatı nəşriyyat tərəfindən hazırlanır. Daha sonra məsələ Təhsil Nazirliyi ilə razılaşdırılır. 11-ci sinif tarix dərsliklərinin üz qabığının dəyişdirilməsi məsələsi hazırda müzakirəyə çıxarılmayıb. Lakin qəhrəmanlarımız haqqında hekayələrin yazılması, onlarla bağlı ayrı-ayrı təqdimatların edilməsi, tarix faktlarının tam dəqiqləşdirilərək dərsliyin məzmununa gəlməsi gündəmdədir. Qeyd edək ki, Vətən müharibəsində iştirak etmiş 19 yaşlı Vüsal Şahkərimov döyüşlər zamanı ağır artilleriyadan atəş açdığına dair görüntülərdə tanınmışdı. Həmin görüntülər sosial şəbəkələrdə geniş müzakirələrə səbəb olub. Bildiyimiz kimi, koronavirusa yoluxma üzrə statistika artmağa davam edir. Bu səbəbdən bir sıra rayon və kəndlər nəzarətə götürülüb. Bəs yenidən sərt qaydaların tətbiq edilməsi gözlənilirmi? Məsələ ilə bağlı redaktor Nöqtazda danışan millət vəkili Razi Nurullayev karantinin sərtləşməsinə hələlik ehtiyac olmadığını bildirib. Biz sərt karantin tətbiq etməzdən əvvəl virusla yaşamağı öyrənməliyik. Hər kəs özünü qorumalı, maska taxmalı, gigiyena qaydalarına əməl etməlidir. Bunları edərək yoluxmanın artmasının qarşısını ala bilərik. Dövlət də qaydaları sərtləşdirmək yerinə maska taxılmasını, vətəndaşların qoyulan tələblərə əməl edilməsini nəzarətə artırılmalıdır. Qaydalara əməl etməyən şəxsləri də qanuna müvafiq qaydada cəzalandırmaq lazımdır. Çünki qadağaları artırmaq iqtisadiyyatımız üçün zərərlidir. Bu baxımdan yenidən sərt qaydaların tətbiqinə ehtiyac görmürəm. Sadəcə qaydaları nəzarət və maarifləndirmə işləri aparılarsa, düşünürəm ki, bu yetərli olacaq. Millət vəkili ictimai nəqliyyatda sıxlığın azaldılması üçün metronun açılmasını təklif edib. Hökumət düşünür ki, metro açılsa orada daha çox sıxlıq olacaq və yoluxma artacaqdır. Əslində bu düşüncədə haqlıdırlar. Çünki eyni vaxtda metroda daha çox insan olur, nəinki avtobusda. Amma vətəndaşlar da avtobuslarda çox əziyyət çəkir. Buna görə də metronun açılmasından başqa çıxış yolu yoxdur. Düşünürəm ki, ancaq metronun açılması bu məsələni yüngülləşdirə bilər. Bu baxımdan həftə içi və ya həftənin bir neçə günü metronun fəaliyyətini bərpa etmək olar. Ən azından yoxlamaq olar ki, metro açıldıqdan sonra yoluxma azalacaq ya yox. Vəziyyət həqiqətən çox ağırdır. Yoluxma sürətlə artır, mütləq hansısa tədbirləri görmək lazımdır.